Ömrünün 12 ilini hərbə həsr edən Rusif müharibədə Murov, Talışkənd, Ağdərə və Suqovuşanın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Oktyabrın 6-sında səhər saatlarında düşmənin açdığı ateş nəticəsində yaralanıb. Həmin vaxt yaralandığı əraziyə atılan minamyot mərmisinin partlaması nəticəsində qəlpə yarası da alıb. Yoldaşlarının köməyi ilə döyüş bölgəsindən çıxarılan Rusif əvvəlcə Naftalana, daha sonra Gəncədəki xəstəxanaya aparılıb. Buradan isə birbaşa Bakıya silahlı qüvvələrin baş klinik hospitalına göndərilib. Mən özüm döş qəfəsinin sol tərəfindən yaralanmışam. 8-ci, 9-cu, 11-ci qabırğaların sınığı, açıq hemopneumoksu müşahidə olunan güllə yarası, qəlpə yarası, ağciyər tənəffüsünün mühüm dərəcəli, ağır dərəcəli ventilyasiya pozğunluğu, qapalı kəllə beyin travması, baş beyin sirkələnməsi, nevrotik təzahürlər, sol gözümdə zəiflik, sağ qulağımda eşitmə zəifliyi olaraq bu qədər ağır xəstəliklə mənə 3-cü qrup 50 təsdiq olunub. Mənə 50-liyimdə də yazılıb ki, psixi gərginlik işlərdə işləyə bilməz. Mənim xəstəliyim, bu qədər diaqnozum 2-ci qrupluq xəstəni mənə 3-cü qrup veriblər. Qeyd edim ki, Rusif özü də tibb işçisidir. Azərbaycan Tibb Universitetinin hərbi tibb fakültəsinin məzunudur. Bu səbəbdən də ona təyin olunan 50-liyi həm də hərbi həkim kimi dəyərləndirir. Döyüşlərdə də mən kəşfiyyat hərbisəsində xidmət eləmişəm. Kəşfiyyat hərbisəsində qrupun sanitarı kimi fəaliyyətim olub, bir neçə yaralının həyatını qurtarmışam. Vəzifə borcumu yerinə yetirmişəm. Bu bizim borcumuzdur. İndi bu döyüşdə yaralanandan sonra hərbi xidmətdən təxris olunsa gedirəm bir yerdə işləməyə. Mənə deyirlər ki, sən işləyə bilməzsən. Yazılıb ki, orada psixi gərginlik işlərdə işləyə bilməz. Bu bütün işlərin hamısı psixi gərginlikdir. Elə bir iş varmı orada psixi gərginlik, yorğunluq olmasın? Müsahibim əlillik təyinatının dəyişdirilməsi ilə bağlı düz 3 dəfə əyani müayinədən keçib. Ona 14 gündən sonra xəbər veriləcəyi bildirilib. Lakin həmin vaxtdan düz 3 ay keçsə də hələ də xəbər çıxmayıb. Rusifin problemi tək əlillik dərəcəsinin dəyişdirilməsi ilə bitmir. Müharibədən sonra özünə iş də tapa bilmir. Hər müraciət etdiyi yerdən eyni cavabı eşidir. Əlillik sənədində gərgin işdə işləyə bilməz yazıldığından səni işə götürə bilmərik. Gedirəm avtomobil növbəsinə durmağa, mənə deyirlər ki, sən psix xəstəsən, sənə avtomobil düşmür. Bir heç bir yerdə işləmirəm, özüm 2 az yaşlı övladım var, özüm burada kirədə qalıram, bax bu evdə kirədə qalıram. 407 manat dövlət mənə pensiya kəsibdir. Pensiya kəsib, gedirəm bir yerdə iş axtarıram, iş tapmaq istəyirəm, mənə deyirlər ki, sən psixi gərgin işlərdə işləyə bilməzsən. Bəs mən öz ixtisasıma görə istəyirəm ki, bir xəstəxanada işə düzəlim. Bərdərayın xəstəxanasına gedirəm, deyirlər ki, burada yer yoxdur. Müsahibimin əlillik problemi ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Qazinin problemini araşdıran qurum çox keçmədi ki, məsələyə aydınlıq gətirdi. Müharibə iştirakçılarının əlilliyin qiymətləndirilməsi aidiyyatı qurumlar tərəfindən şəhadətnamə və göndəriş təqdim edildiyi halda həyata keçirilir. Vətən müharibəsi iştirakçısı 1989-cu il təvəllüdlü İsmailov Rusif Xeybəroğlunun ilkin qiymətləndirilməsi də təqdim edilən həmin sənədlər əsasında aparılıb. Göndərişdəki diaqnoz məlumatları şəxsin əlilliyin qiymətləndirilməsi üçün vacib əsas rolunu oynayır. Rusif İsmailova aid göndərişdəki hərbi əməliyyatlar nəticəsində digər növ partlayışlarla və ya qəlpələrlə törənmiş zədələnmələr, partlayış travması diaqnozu da əsas götürməklə ona ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar 3-cü dərəcə 5 il müddətinə 50 təyinat olub. Daha sonra Rusif İsmailovun müraciəti əsasında ötən ay Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkim ekspertlər tərəfindən o əyani müayinə edilib, hazırki sağlamlıq vəziyyəti qiymətləndirilib. Həm əyani müayinənin nəticələri, həm də aidiyyatı qurumların təqdim etdiyi sənədlər əsasında təhlil aparılıb və ona təyin olunmuş 3-cü dərəcə 50 təyinatı barədə qərar qüvvədə saxlanıb. O ki qaldı Rusif İsmailovun işsizlik probleminə, bununla bağlı Bərdə rayon Mərkəzi Xəstəxanasından bildirdilər ki, Rusif İsmailovla əlaqə saxlanılacaq və onun iş probleminin həll edilməsinə köməklik göstəriləcək. Məsələnin tam həllini isə növbəti buraxılışlarda sizə təqdim edəcəyik.